İçəridə sizə qarşı durum necə idi? İçəridə bizə qarşı durum yaxşı idi. Polis əməkdaşları yəni hörmətlə yanaşırdılar hamısı. Nəyə görə həbs olunmuşdunuz? Azərbaycan hakimiyyətinə rəhbəri gedən İlham Əliyev torpaq uğrunda, vətən uğrunda şəhidlərimizi ziyarət edərkən tapşırığına əsasən 20 sütka icbadi həbs elan etmişdi. Onda bizə 20 sütka həbs olundu. Günləri həbsimiz 20 sütka tamam oldu, biz azadlıq yəni. Məhkəmədə sizə qarşı polisə müqavimət maddəsi qaldırıldı. Hər hansısa bir polisə müqavimət göstərmişdir? Məhkəmədə bizə qarşı valla maddən deyə bilmərəm hansı maddə ilə, ancaq yürüyüş keçirmişik. 513.2 maddəsi ilə yürüyüş keçirmişik biz. Ziyarət yox, yürüyüş əsaslandırdılar. Həbsinizi siyasi motivli sayırsınız mı? Əlbəttə sayıram. Yəni, heç bir peşmançılığım yoxdur. Yəni, hakimiyyət bilsin ki, daha da mən güzləşmişəm, daha da agresiv olmuşam, daha da əsəb olmuşam. Bundan da artıq mən addımlarımla irəli inşallah mübarizəmiz davam edir. Mən cəhvəçiyəm, cəhvəçi olmağımdan fəxr edirəm. Həməşə cəhvəçi olaraq da qalacaq. Girişdə necə oldu, nə baş verdi, nəyə görə həbs olundunuz? Ümumiyyətlə, bizim bura ziyarət edilmək məqsədimiz, gecələ məqsədində şəhidlərimiz ziyarət edilməkdir. Amma heç düşünməzdim ki, vətən uğrunda canlarını qurban vermiş şəhidlərimizi ziyarət etdiyimiz üçün həbs oluna bilər. Amma çox təəssüflər olsun ki, bu baş verir. Əgər vətəndaş öz ölkəsində vətən şəhidlərini ziyarət etdiyi üçün həbs olunursa, bu böyük bir faciədir. Bir də məhkəmədə, Başışəhər Apellyasiya Məhkəməsində 23 noyabr mənim apellyasiya şikayətimə hakim məni ayaq üstə zorla duruş edirəm. Qocalıqdan danışmama belə çətinlik çəkən hakimdən son eləmək istəyirəm. Şəhidlərimizi ziyarət eləmək nə vaxtdan qanunsuz hesab olunur. Bir də ki, İnsanları haqsız yerə mühakimə edəndə Allah qarşısında duracaqlar. Sabahçı mübarizəmiz bugünkü mübarizəmizdən daha güclü olacaq. Salam bəylər, hər kəsə buradan salamlar. İbrahimov Zavid, 23 sala həbsdən sonra yenidən azadlıqdayıq. Şəhidlər xiyabanı ziyarət etdiyimizdə qanunsuz həbs olunmuşuq. Biz bu repressiyalara baxmayaraq, inamla qabağa gedirik və gedəcəyik də. Azad qələbə bizləndir. Hər kəsə salamlar, daha da güclənmişik. İrəli, davam, yolumuza davam. Hər kəsə təşəkkürlər. Eşqlər. Yaşasın qardaşım. Azərbaycan.